Buyurun. Kerim Ofel Gayet Heydaroğlu. Ağcabədiran Afşar kənd sakini. Təqaüdçü. Şahin Məmmədov Ağcabədiran önünə gələndən bu cəmaata zülümlər verir. O günü ayın 17-sində Hind arxında, Hüsülüdə, ondan Qaşqın şəhərciyində nümayişlər olmuşdu. Nümayişlərdən gedib Hindakda deyib ki, Afşarlara bir belə zülüm vermişəm mən. Afşarların başına bir belə oynaşmışam. Afşarlar nümayiş eləmir. Nəyə görə nümayiş edirsiniz? Deməli, bu devlətə qarşı istəyir ki, Afşar cəmaatın ayağa qaldı. Biz də bunun o çağırışına getməyəcəyik. Biz devləti sevirik, devlətimizi qoruyuruq, dəstəkləyirik. Şahin Məmmədov bura gələndə korrupsiyanın içindədir. Noyabr, dekabr ayından da müəllimlərin pulunu saxlayıb, xəşləyib, haram sərf edib, xahiş edirəm, o da yoxlanılsın. Prezident verdiyi, sentyabr ayında verdiyi 2 milyon 700 min manata prezidentə alladıb, ona qol çəkdirib ki, yol çəkilməyib, yol istifadəyə verilib. Bu korrupsiyanın başında Şahin Məmmədov və onun yuxarıda kimsə müdafiə edən durur. Xahiş edirəm, onlar yoxlanılsın, o pullar qayıtsın büdcəyə. Aşağı Afşar kənd sakinləri var, Nizami İnqilab oğlu. 7 ildən artıqdır ki, sahibkar fəaliyyətini davam etdirmək üçün üzrə basılan müraciətlər etmişəm. Lakin o müraciətlərdə ona istədiyi məbləği vermədiyimə görə və təqib və təciklərə qoyub məni. Belə ki, Aşağı Afşar kənd ərazisində ağaçları doğradıb, Şahin Məmmədov 16 foto şəkil var məndə hakimə təqdim elədim. Başqa kəs sakinlərinə, rayon sakinlərinə satmışdır. Şor kanalı 33 DQ kanalını 200 metr doldurub ticarət obyekti kimi satmışdır. Və həmin ərazinin doldurulması haqqında Melorasiya Su Təsərrüfat Cəmiyyətinin nümayəndələrinin iştirakı ilə axtıda mənim də qolum var. Və icra nümayəndəsinin, yerli bələdiyyə sədrinin imzası var. Həmin doldurulmuş yerlərin Şahin Məmmədov tərəfindən satılması. Bununla bağlı, hörmətli prezidentimizin korrupsiya çağırışına qoşulduğuma görə bu illər ərzində mənə qarşı təqib və təziklər getdikcə davam edir. Belə ki, 12 yanvar saat 10:30-da Şahin Məmmədov məni məhkəməyə verib. Mən verdiyim məlumatlar, yazdığım şikayətlər hamısı yalandır. 12-si 15:30-da birinci mavini Rövşən Əhmədov məni Şirvan Apellyasiya Məhkəməsinə vermişdi. Lakin onlar Rövşən Əhmədovun verdiyi məhkəmə iddiası Ali Məhkəmə tərəfindən 17-si noyabrda 17 noyabr 2015-ci ildə tam ləğv edilib apellyasiyaya qaytarılmışdır. Belə ki, mənə qarşı olunan təzyiq və təqiblərin biri də mənə məxsus olan 20 hektar əkin sahəmin kənarından 3 kəndə xidmət eləyən K3 bir kanalının qarşısını Şahin Məmmədov vurdurmuş və mənim sahəmə şorlaşmasına səbəbkar olmuşdur. Həmin bəndin açılması üçün Elxan Əmrəliyevin sədrliyi vasitəsilə həmin bənd açılmışdır. Minlərlə yazdığım telegram şikayətlərə baxılmamış, lakin üst tutmuşdum məhkəməyə. Hal-hazırda sahəm şorlaşıb və mənim şikayətlərimə baxılmaq əvəzinə Azərbaycan Respublikasının 8-ci maddəsində göstərir ki, bir ay müddətinə şikayətçinin şikayət baxılmalıdır. Əgər təsdiqini taparsa, onda icra başçısı, başqa məmurlar məni məhkəməyə verməyə icazəsi var. Lakin Ulu Onların 1997-ci 25 iyul fərmanına əsasən göstərir 5-ci, 6-cı əsasən maddədə şikayətçi olan şəxsin şikayətçiyə şikayətinə baxılması üçün şikayətçi olunana göndərilə bilməz.
Lakin bu 7 il müddətində minlərlə yazdığım ərizələr Şahin Məmmədovun ünvanına göndərilir. Onun havadarları tərəfindən prezident aparatında dəstəklənir. Bizim səsimizi hörmətli prezidentə çatdırılmasına imkan vermirlər. Hörmətli prezidentimizin ayırdığı milyonlarla pulu mənimsəyir və özünə ölkə daxili, ölkə xaricində villalar alır. Lakin ayın ilim bu vaxtında aşağı afşar kənd icra nümayəndəliyi gəlib yoxlayıb və yoxlada bilərsiniz, baxa bilərsiniz. Hal-hazırda keçmiş dəlləxananı icarəyə götürüb. Həmin icarəyə götürülmüş dəlləxananda prezidentin səlahiyyətli nümayəndələri oturur. Amma pullar Şahin Məmmədovdadır. Xahiş edirəm, mənim səsimi hörmətli prezidentə çatdırasınız. Göstərdiyim minlərlə faxlar araşdırılsın və onda dedim, kimin məsuliyyət daşıdığı, kimin nəyə cavab verməli olduğu sübuta yetiriləcək. Çox sağ olun. Maliyyə Nazirliyi dəfələrlə gəlir, yoxluyur, heç bir tədbir görmür. Bir nəfəri götürür, verir korrupsiya idarəsini. Bunlar hamısı əlbirdir. Şahin Məmmədovun o çirkli pulları buna imkan vermir ki, bunlara cinayətçi qaldırılsın. Bizim ərizələr 100-dən artıq prezidentə müraciət, ərizə və şikayət yazmışıq. O cümlədən prokuror respublikaya, o cümlədən Nazirlər Kabinetinə, o cümlədən Milli Təhlükəsizlik Nazirliyinə. Yazmışıq, heç bir cavab verilmir, bir kağız göndərmirlər ki, nə istəyirsən, nədir dərdin, nədir azarın. Belə olmaz axı. Bunlar da atın minir çapırlar. Ağcabədi rayonunda 2015-ci ildə gəlsinlər, yoxlasınlar, görək nə qədər taxıla gəlib. Ona görə respublikada taxıl qıtlığı belə, ancaq subsidiyanı yazıb yeyirlər. Bugünkü məhkəmə ilə bağlı nə deyə bilərsiniz? Bugünkü məhkəmə ilə biz etiraz elədik. Yəni, çünki bütün Ağcabədi rayon məhkəmələri hamısı, çünki icra hakimiyyətinə bağlıdır. Çünki onları göstərişdən istədiyinə görə, əlimizə faktor olduqlarına görə verdik məhkəməyə. Məhkəmə də bizim etirazımızı nəzərə aldı. İndi havasa Şirvan Apresiya Məhkəməsinə keçirəcək. Onu dəqiq bilmirik. Ancaq mən Şahin Məmmədov haqqında onu deyə bilərəm ki, bizim torpaqlar gedəndə budur. Faktlarla 96 sahibkarların prezidentə müraciət eləmişik. Biz prezidentə müraciət edirik və onlara məktublar yazırıq. Deyilib başlıq, orada oturan kimdirsə, qoymur bizim səsimiz prezidentə çatsın. Qaytar Şahin Məmmədov üstünə göndərir və yeyilib başlıq, gündə bizim məhkəməyə verir. Axşam da mənə yeyilib başlıq, Ali Məktəbdən məktub gəlir. Ali Məktəbdən məktub gəlir ki, sənin məsələnin göstərişləri düz deyil. Biz ancaq ümid bağlamışıq vəkilə, vəkil gündən görə məhkəməyə keçsin. İndi də gəlmiş bu məhkəməyə, Etibar Quliyevinin sədrinə keçirən məhkəmə, biz etiraz elədik. Nə qədər biz məhkəmələrdə sürünməliyik? Yaxşı, mən onu bizim görə nə qədər imkanımız olmadı ki, biz artıq, yəni Kanal 24-də müraciət elədik. Aynəsə zəfırıq, deyir Şahin Məmmədov mənim dostumdur. ATV-yə zəfırıq, Şahin Məmmədov mənim dostumdur. Ha, bizim ələzimiz olmadı. Yerli başdan səsimiz prezidentə çatması üçün, biz sizə müraciət elədik, yəçin mənim. Yəni, xahiş eləm bizim bu səsimizi prezidentə çatırasınız. Çox sağ olun.